Sağ axşamınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli dostlar, əziz böyük ailəmiz, bugünə olan ikinci videomuzu çəkirik. Çəkişimiz hesabat xarakteri olacaq, səbəb kimi. Bildiyiniz kimi, 4 gündür bizim gözəl xeyriyyəçi anamız Novosibir şəhərində yaşayan Mariana anamızın iki övladı bizim ayırımızda və bizim evimizdə oldular. Artıq bəllidir, səbəblərin istəmirəm bir daha qeyd edən vaxtınızı alan və bugün biz qonaqlarımızı yola saldıq, hər iki qardaşımızı, həm də digər qonağımız, Hacıqabı sakini Elgün qardaşımızı. Onun üçün də çəkilişimizə bir o qədər vaxtımız qalmadı, həm də açığı səhətində yaranmış biraz problem imkan vermədi. Yəni qonaqları yola salandan sonra çəkiliş çəkməyə imkan da var idi. Vaxt var idi ancaq səhətim, yəni səhətimdə də ciddi bir problem yoxdur. Sadəcə yəni soyuqdan biraz üstünüzə sağlıq, dilimin altı uçuq lüftü onun üçün. İstədim ki, son 3 gün ərzində göndərilən maddi vəsaitləri hesablat edək. Xüsusən Şəhriyarın evinə son 1 həftə ərzində hardan hansı tikinti materialı alınıb, nə qədər vəsait xərclənib, xəyyəm işinin hasarına nə qədər vəsait gəlib, nə qədər vəsait xərclənib və digər insanlara o barədə hesabat edəcəm. Hər birinizdən xahiş edirəm ki, videonu diqqətlə izləyəsiniz, videomuzu anbaan izləyin ki, ola bilsin sizin göndərdiyiniz maddi vəsaiti biz burada səsləndirməliyik. Onun üçün də mütləq lazımdır ki, videomuzu anbaan izləyəsiniz. Və istərdim bir dəqiqə yadıma düşmüşkən bizim daimi izləyicimiz, xeyirxalq qardaşımız Rüfət Həşimova anası gözəl aramıza Allah şəfa versin. Qardaşın anası səhəti xəstələndi. Allah şəfa versin Rüfət qardaşımız. Ümumiyyətlə, bütün xəstələrə şəfa. Yerdə qalanlara, digərlərinə, sağlamlara isə həmişə can sağlığı arz edirəm. Deməli, dəyərli izləyicilər, Aybəniz xalanın, yəni artizan həyətində artizan vurduğumuz xalamızın 288 manat borcu var idi. 1000 rubl Yaroslav şəhərindən qardaş göndərdi. Hələ ki, 1000 rublu çıxmıram, qalsın hesabda. Və Şəhriyarın, əziz izləyicilər, Şəhriyar qardaşın sonuncu səfər 22 manat vəsaiti var idi ehtiyatımızda. 22 Azərbaycan manatı. Sonra isə Şəhriyara bu şəxslər maddi yardım yolladı. 40 manat zamin qala, 500 rubul Gürdüstanlı İfrat, 500 rubul Asif Rafael Bərdəlin adından, 1000 rubul bir qardaş, 1000 rubul Astaralı Elvin, 500 rubul Naxçıvanlı qardaş. 500 rubul Bərdəli Fuad, 10 manat Bakı Pirallahı Ehtibar Zəhrəbalan adından, 2000 rubul Qubalı Ruslanın əmisi, 10 manat Bakıdan Xatirə Vəliyevə cəm şəkildə 20 manat, 10 da Günel Balıya. 500 rubul Novosibir şəhərindən qardaş, 500 rubul Mehriban Bibi, 20 manat Sumqayıt şəhərindən Əli qardaş, cəm şəkildə 40 manat, 20 manat da Günel Balıya. 2000 rubul Cənub bölgəsindən Kəlbiyi qardaş, 2000 rubul Teymur Rauf Balan atası, Allah anasına rəhmət eləsin. 40 manat Belarusiyadan Sabravatlı əmi, yəni Şəhriyərə çatan vəsaitləri mən deyirəm. Ola bilsin ki, bu məsələn, Belarusiyadan Sabravatlı əmi 50 dollar yollamışdı. Yəni mən Şəhriyərin hesabında olanları deyirəm ki, çarıxmayaq. 50 manat Oğuz Saşini Qurban qardaşımız Talih Üstlaçın yollamışdı. Daha doğrusu yollamamışdı. Demişdi 50 manat Talih Üstlaya verərsən, mən göndərəcəm. Qardaş dünən yollayıbdı 10 min rubul.
Deməli 50 manatı yani biz hesabata salmayacağıq. Bəri başdan deyirəm ki, yadınızda olsun. Çünki 50 manat xərclənib. 500 rubl Podolskidən Azərbaycan qardaş cəm şəkildə 1000 rubl 500 də Şəhid Məhəmmədə dəyərli zədər 10.000 rubl Rəşad qardaş vəsait yollamışdır. Həmən vəsait Asıl qardaşın kartına oturmadığı üçün qardaşa bir məlumat verdi. Qardaş isə bildirdi ki, biz bir banka gedib və oradan araşdıracağım. İnşallah vəsait oturarsa bizim hesaba. Onu da bunu bugünkü hesabatda, yəni bugünkü hesabatda daxil etmirəm. Yəni qarşısından da sual işarəsi qoymuşam. Sadəcə olaraq səsləndirirəm. Amma hesabat etməyəcəm. İnşallah bərpa olunarsa növbəti hesabatımızda hesablayaraq. Deməli 100 manat Mariana anamız oğlanları, yəni bizim həyətə daxil olan gecəsi verdilər. 200 manat Mariana ana Şəhriyarın uşaqlarına əyin baş pulu. 100 manat Novosibirdən qonaqlarımız ustamızla Şəhriyarın evinin ustası, sıvaq ustası üstü ustuya verdilər. 3000 rubl Ağcabədəli qardaş Adını çəkilməsini istəməyən qardaş, gündüz qardaşa soyducu alan qardaş. Cəm şəkildə 5000 rubl, 2000 də xəyyəm kişiyə. 50 manat Mariana anamızın, deməli, bu günlərin oğlu ustalara nahar pulu. Bax, bu vəsaiti də xərclənən vəsaitlər qeydiyyata alınmayacaq, yəni hesabata daxil olunmayacaq. 300 manat bu gün Mariana anamızın adından növbəti dəfə evin tikintisinə. Və 120 manat Oğuz sakini Qurban qardaşın göndərdiyi 10.000 rubuldan. Yəni, Qurban qardaş 10.000 rubulun 50 manatın Ruslana, 50 manatın Taliyyə üstə verdiyimiz pulun borcudur. Yerdə qalır 120 manat. 120-ni də, bax, buradan cəm şəkildə yazmışam. Yəni, Taliyyə üstə verdiyimiz pulu özünü şahitsiz verdik. Və 120 manatda 10.000 rubul, yəni 220-nin 120-sini yazmışam. Deməli, diqqətiniz məndə olsun, dəyərli izləyicilər. Diqqətlə izləyin ki, mən hesabat edərkən, siz də hesablama edərsiniz. Yəni, birdən yanlışlığımız olar. Yəni, yanlışlıq nədir? Burada 50 manat Mariana ana bugünlərin oğlu nahar pulu veribdir. Mən bura qeyd eləmişəm, amma qarşısından işarə qoymuşam ki, yəni vəsait xərclənib. 100 manat ustalara Şəhriyarın ustasına verdiyimiz puldur. O da xərclənib. 200 manat Şəhriyara Mariana anamız övladları üçün vəsait. O da xərclənib. 50 manat Qurban qardaş Talib üstə verdiyi xərclənib. Bəli, mən yəqin ki, diqqətli izləyicilərimiz bildi mən nəyə hesablayacağam. İndi mən hesaba hesab edirəm, çünki ona görə bəri başdan dedim ki, dəyərli izləyicilər, biz də burada ad çəkməyəcəm, məbləğləri hesablayacağam. Yəni, ad çəkməyəcəm, məbləğləri hesablayacağım. Deməli, hələ məbləğləri hesablamamışdan əvvəl görək, Şəhriyarın nə qədər borcu var. Əziz izləyicilər, Şəhriyarın 418 manat Salih inşaatdan borcu qalmışdı. Salih inşaatdan daha borcu qalmışdı, daha doğrusu evin elektrik materialları götürülmüşdü. 418 manat. Üstə gələk, 80 manat lider inşaatdan Deməli, evin dam örtüyünü götürərkən material dəyişilmişdi, materialdan 80 manat fərq yaranmışdı. Bu 80 manat verir, 498 manat. 498-in üstə 27 manat bir tikinti materialı gəlmişik. Bu da verir 525 manat. 525 manatın üstə 56 manat gəldi şunura və üstə gəldi 48 manat. Bir materiala, bu da eləyir 629 manat. 629-un da üstə gəldik 247 manat simentə. Bu da eləyir cəm şəkildə 876 manat. 876 manat. Hal-hazırda Şəhriyarın 876 manat borcu var. 876 manat. Burada qeyd eləmişəm 876. İndi biz 876-dan əldə olan vəsaiti çıxırıq. Deməli, həmişə kimi ilk rubullarımızı hesablayaq, sonra manatlarımızı. 2500 3000
5, 6, 8, 10, 10 yarım, 14 yarım, 14 yarım, deməli 14.500 rubl. 14.500 rubl. Bir daha satayım. 2, 2 yarım. 3, 5, 6, 8, 10, 10 yarım, 13 yarım, 13 yarım, 13 yarım. 10 yarım ise ya 3000. 13 yarım. 13.500. Bu bir de hesap ya. 2.500. 3.000. 5.000. 6.000. 8.000. 10.000. 10 yarım. Üstte de gerek 3.000 rubl. Bəli 13.500 rubl. Ve manatlarımızı hesaplayalım. 40 manat. 40 manat. 10'da 1. 50 manat. 60 manat. 80 manat. 120 manat. 220 manat. 220 manat. 520. 640 manat. İşte 640 manat. Bir de hesaplayaq əziz izləyicilər. Deməli 10 manat, 20 manat, 40 manat, 80 manat, 40 manat. 10, 20, 40. 80, 100, 80, 180, 480, 580, 600 manat. Bu da hala 600 çıxdı. 600 manat. Bir de hesap yap. Hə, düzdür, düzdür. Buradaki 40 manat hesap almışsın. 640 manat. 640 manat. Bir de baxın. Deməli, dəyərli izləyicilər, 13.500 rubl, 640 Azərbaycan manatı. 13.5 vurulsun 22. 297 üstə gələk 640 manat. 937 manat. Cəm məbləğ 937. Deməli, Şəhriyarın borcu nə qədərdir? Əziz qardaşlar, 876 manat. 876. Çıxılsın 876'dan. Bəli, Şəhriyarın 61 manat, 61 manat. Hal-hazırda ehtiyatında pul qalır 61 manat. Və biz inşallah Bəxtiyar ustamıza pul verməliyik aynaların hazırlanması üçün. Hələliyora 61 manat ehtiyatımızda pul var. Və sıvaq ustasına isə 100 manat zəhmət haqqı vermişik. Hə, getdik. Bu Şəhriyarın hesabatı. Keçək növbəti hesabatımızda, kimin hesabatını. Ümumi borcumuz, əzizləcilər, 3.464 manatdır. 3.464 manatdır ümumi borcumuz. Ümumi borcumuz 3.464 manat idi. 15 manat Belarusiyadan Sabirabadda əmi Nuranə üçün göndərmişdi. Həmən vəsaiti də yazmışam ümumi borcumuza. Onu da qeyd edim. Yəni 3.464, oradan 15 çıxanda təxminən qalır 3.451 manat. Başım bitir. Neysə. Yəni 3.464-dən 15 manat əlimizdə pul var. Növbəti dəfə çıxarıq.
Yəni orada yazmışam. Deməli Elnariyə dəyərli izləyicilər 15 manat Belarusiyadan Sabirabaddan mı göndərmişdi? O burada verməmişəm. 295 yadımda olmadı deyə vermədim. 2 30 manat verdi. Elnariyənin 15 manatı var bizdə. Habil qardaşım, əziz izləyicilər, Habil qardaşım. Deməli, Abil qardaşın 493 manat, 493 manat artisandan borc qalmışdı. 30 manat, deməli 10 manat maşına verdik. Quyunun üstünə dam örtüyünü aparmaq üçün 20 manat. Quyunu dolduran fəhliyə verəcəyik. Deməli, bu da eləyir. Bunu da gələndə üstə 523 manat. 493 523 manat. 523 manat Habil qardaşının artisandan borc qalıb. 523 manat. Qaz üzrə bilin əzizlər. Əziyyət çəkirəm danışanda. Deməli Günel balanın bizdə, Günel balanın bizdə varıdır 100 manat Naxçıvanlı əminin göndərdiyi Yalçın əminin. Yəni ondan qabaq 76 manatı var idi. 76 manatı. Sonra isə 100 manat Naxçıvanlı Yalçın əmi göndərir. 1500 rubu Yakutidən Tahir əmi. 10 manat Bakıdan Xatirə bibisi. 20 manat Sumqayıt şəhərindən Əli qardaş. Deməli bu da eləyir, bu da eləyir. 100 130 100 63 manat. Yani rubl da gelse 1500'de. Eriyir 163 manat. 100, 130, 163 manat. 163, 163. Demeli. 163'ün de üstüne geldi 76. Demeli 163, 163. Üstüne gelerek 176. 163 üstüne gelerek 76. 76. Bir yıl 239 manat. Günel balı 239 manatın var. Sağ olsun Maria anamızın oğlu ve özü de 200 manat dünən gördü şahid olduz ki. Deməli başladı. Günelə yardım etdi. Ve buradan bir tane sıkılı yanlışlığımız oldu. Şəhriyarın hesabatında qəfil yardıma düşdü. Bəlkə də çoxunuz rəydə yazmışsınız. Ki Şəhriyarın ehtiyat 22 manatını yazmadı. Yazmışdınız yəqin. Bəli. 22 manatda Şəhriyarın ehtiyatı var. Həmin ehtiyat da gəldi 61-in üstə. Bu deyir 83 manat. 83 manat. 83 manat. Dəyərlidir. İnanırsınız bu hesabat bir dəfə çəkməkdən 10 dəfə çətindir. Bunu eləyənə qədər çox yoruldum. Getdik. Xəyyam kişinin, əziz qardaşlar, əziz izləyicilər. Xəyyam kişiyə sonuncu səfər kimlər maddi yardım göndərdi? Xəyyam kişiyə ən sonuncu, yəni hesabatdan sonra, sonuncu hesabatımızdan sonra 10 manat qonşumuz, 1000 rubl Ağzəbədiri Allah verdi Gülay balanın atası, 1000 rubl Ağzəbədiri Vəfa, 500 manat Mariana ana, 100 manat Mariana ananın oğlu gecə verdi ki, tutacaq. Yəni, Xəyyamın pürəkənindən tutacaq. 50 manat Gülşənə Mariana ananın oğlu vermişdi. Bu pul artıq bizdə deyil. 2000 rubl isə bugün Ağzıbədi qardaşımız yollayıbdı. Deməli, Xəyyam kişinin əvvəldən 498 manat bizdə vəsaiti var idi. 490
489. Oradan 30 manat çıxmışı Rahim Ustayanın, Rahim Ustaya borçları var idi bütün Münifqadan. Yerdə qalır 459 manat. Deməli 459 bir pullar var. İnşallah yerdə qalanda indiki pulları hesablayıram. Deməli rublumuz 2000 4000 rubldu. 4000 rubl. Bu yerdə 88 manat. 4000 rubl. 88 üstə gələk. Deməli 100 5də 1 600 manat. Deməli 500 600 manat. Bəli. 610. Üstə gələk 610 manat. Bu dəyərədir 698 manat. 698-in də üstə gəldik. 459 manat. 459 manat. Ben mən qatdım qarışdırdım. Yox, bizə deyə bilər 459. Bəli, 1157 manat pulları var. 1157 manatları var. Amma deməli Xəyyamın borcu da var axı. Deməli Xəyyamın hasar çəkilməsi üçün, 925 manat lider inşaatdan tikinti materialı aldıq. Yəni yol pulu ilə birgə. Bu gün isə 100 manat ağalar üstüyə verdik. Hasarı çəkilməsi üçün. 925 üstə 100 bu da eləyir 1025 manat. 1025 manat. Əlinizdə isə var 1157 manat. Çıxılsın 1025 manat. Yerdə qalır 132 manat. 132. 132. Bir də hesablayaq. Bir də hesablayaq. Deməli 88 üstə gələk 5610 manat. 88 üstə gələk 610 manat. 698 üstə də gələk 459. 459. Bu eləyir 1157 manat. Bəli, 1157. Borc isə 1025 manatdır. Minus 1025 manat. 132 manat Xəyyamçinin ehtiyatında vəsaiti var. 132 manat. İnşallah bu vəsaitlə də qapının profilini alırıq. Qapını da zədəri və ondan sonra heç kim mənə deməsin ki, Xəyyamın hansısa işi kəsir qaldı. Keçək. Emin Şaplaroğlu 500 rubl Ordubad rayon dəstənə kəndirilən qardaş yollamışdı. 500-də bugün Podolistan Azıbəli qardaş yollayıb. Qardaş 500-də benzin pulu yollayıb. Eminin 1000 rublu var bizdə. Dünən də özünüz gördünüz 100 manat yardım etdik. Rəsmi xalanı bizdə 500 rubl vəsaiti var. Habil qardaş yollayıbdı. Dəqiq bilmirəm hansı Habil qardaşdır. Allah qapısını açsın. Yəni Habil yazmışam bura 500 rubl. Habil qardaş. Yer canışdan deyirəm, dünən dərəkçilə falan rəyə getmişdi. Təcili yardım gəstirmişdi üstünə. Allah şəfasını versin. İnşallah, dəyərli izləyicilər, Maria anamızın oğlanları, yəni yenil qabağı, yəni təxminən ayın 26-sı, 27-si də yenə gəlir və yenə yardımlar, yeni qabalı yardımlarımız olacaq və yeni bayramını isə bizimlə birgə burada keçirəcək. Samaya xalanın isə bizdə 1500 rublu var. 1000 rublu köhnə canavarlar yolluyub, 500-ün isə Şirxali babanın adından. 100 manatda qonaqlarımız verdi, onu özünüz gördünüz ki, yerindəcə ödədik. Ceyranın 758 manat bizdə pulu var.
Şəhid Məhəmmədin bizdə 296 manatı var idi. 1000 rubulda göndərmişdilər. 500 imişdi Polad, 500 Podolskidən Ağzavədli qardaş. 296 üstə gələk 22. 296 üstə gələk 22. 300 səhv edəndən sonra 8 eləyir. 296 üstə gələk 22. 318 manat Şəhid Məhəmmədin bizdə vəsaiti var. 318 manat. Yeri yanlışdan qeyd edim, ola bilsin ki, sabah Şəhid Məhəmmədin evinə getdik. Usta aynaları əgər sabah quraşdırsa, artıq aynalar hazırdır, gedib onu çəkəcəyik. Həm də Pərviz qardaş bildirib ki, gedəndə 80 manatlıq deməli ərzaq alıb apararsınız. Və əzizlər, sonda Hüseyin Balan, yəni Lənkəran sakini, Türkiyədə əməliyyat olunan hal-hazırda müalicəsi davam edir. Yəni kurs müalicə gedir. Həkim özü bildirib ki, yəni vaxt qoymuş ki, bu müddətdə müalicə geçsin ki, ondan sonra ikinci əməliyyatı eləyək. Deməli bizdə 11877 manat vəsaitləri var. Həmin vəsait Bank Respublikanın hesabına köçürmüş ki, lazım olursan oradan götürür. Yəni pul şəklində saxlamırıq. İnşallah Allah səbəb salar, tezliklə tam sağalar. Rəhmən əmrində adını tapsam, lap yaxşı olar. Hamının adını çəkdim, Rəhmən əmrindən başqa. Ay, bir çəkdim. Şahınız bu videoya hiç başa baxmayasınız. Amma lazımdır bu video. O qədər mal lazım olur ki, bu video. Əl atanda əlimə gəlir. Lazım olan burada hesabatda hansısa bir yanlışlıq olanda dərhal da tapıram. Deməli, Bəhmən əmrin, əziz qardaşlarımız, əziz izləyicilərimiz. 15 manat borcu var idi. 50 manatda bir borc verdik. Bu da elədi 65 manat. 65 manata qarşı Bəhmən əmrin bizdə 5 manat 1500 rubul vəsaiti var. Deməli 1500-ü Ellər əmi yollamışdı. 5 manatı isə Ağdam sakini Şəhid Faiq oğlu Mir Yusuf balamız. Rəhmən əmiyə ondan sonra 2 yardım olubdu. 80 manat Əmirxan əmiyə yardım edib. 120 manat isə qonaqlarımız. 100 manat 1, 20 manat da 1. Deməli 1533, 38 manat. Təxminən 30 manata yaxın. Nəysə, 65 manatdan 38 manat pulu var bizdə. İnşallah ardı gələr, Bəhmən əmrin borcu üzər. Məndən bu qədər, dəyərli izləyicilər. Video xoşunuza gəlsə də, gəlməsə də, mən bu sırf deyə bilmərəm. Mən hesabatımı etdim, bu mənə hər an lazımdır, bu hesabat. Sabah kimsəyə 3 aydan, 1 aydan sonra deyər ki, filan kəsin bu qədər pulu var idi. Amma videonu qoyuruq ortaya. Faktla, sübutla, tarixlə. Özünüz də bilirsiniz ki, videonun tarixini dəyişmək qeyri-mümkündür. Yəni, YouTube tərəfindən onu qeyri-mümkündür. Ona görə lazım olan anda baxırıq ki, bəli, həqiqətən dediyimiz kimidir. Çox sağ olun, minnətdaram. Yəqin ki, üzrə bilərsiniz. Səhərim imkan vermədi. Başqa yerdə çəkiliş çəkəm. Sabahçı çəkilişlərimizdə görüşərik. Allaha əmanət olun. Allah hər zaman sizinlə olsun. Allah bizləri pis insanlardan və pis bəlalardan, xəstəliklərdən uzaq eləsin. Çox sağ olun. Qızıldan dəyərli vaxtınızı ayırdığınız üçün.